Hər vaxtınız xeyir olsun Uğur Avto izləyiciləri. Yenə jackpotla qarşınızdayım. Land Rover ili 2016-cı il. 3 motor benzin, 5 kraska. Maşın Azərbaycana gələndən, yəni sürülməyib və nömrə vurulub üstünə, qalıb qara şəraitində. İndi sahibinə pul lazım olduğu üçün gətirib yanımıza təcili şəkildə satılmağı lazımdır bu dəqiqə. Ona görə də qiyməti bazar dəyərindən bilənlər bilir qiymətlərini 35, 38, 41, 42 min dollardır satış qiyməti. Təcili qiyməti sahibinə çatan 27.900 dollar. Dediyim kimi 16 3 motor polnu full bez kraska. Bir dənə maşın göstər zəhmət olmasa. Avtomobilimizin təkərləri ideal vəziyyətdə, gövdəsində, yəni kosmetikasında heç bir cızıq, sürtük, kosmetik iş yoxdur. Tam ideal vəziyyətdə, otur sür vəziyyətdə. Ölkəyə gələndən bir sahibi olubdur, ölkədə idarə olunmayıbdır. Avtomobil sinifinin ən full komplektasiyasıdır. Salon çiçək kimi tərtəmiz, polnu panoramik dam şüşə və Göy milyoner, damda qara, zbor qara. Və ünvanımız Rising Arablinka, tələsin, maşın qalmayacaq da. Yəni bu dəqiqə gəlib elə indi gördüyünüz an zəng vurun, səhifədə əlaqə nömrələrimiz vardı. Bir dənə Asiman qabağı da göstər. Ön hissəsi də dostlar, baxın, tərtəmiz, cırıqsız, söküksüz, çiçək kimi bir avtomobildir. Yürüşün də denən Şahma. Original probekti, yəni o probektdə çox azdır da, kim harda istəsə. Sürülməyib də, ölkəyə gələndən sürülməyib. Bəli, ölkə gələndən sürülməyib. Maraqlı olsa VIN kodunu da atarıb baxarsınız. 122 min kilometr. Millə də 65-68 mil eləyir. Ünvanımız Rising Arablinka, səhifədə əlaqə nömrələri vardı. Tələsin və üstündə maşının bahalı bir nömrəsi vardı. Ondandır. Kimə maraqlı olsa, əlavə ödənişlə yerində razılığa gəlib nömrə ilə də almaq mümkündür. Sizin marağınızı çəksə nömrə qarışıq da satılır. İstəməsəz tək maşın özü 27.900 dollara, ünvanımız Rising'də dediyim kimi. Tələsin dostlar.